Salam hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin yaxınlığında gözəl bir 2 mərtəbəli həyət evini təqdim edirik. Hörmətli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, evin yerləşdiyi ərazi Yeni Bakı yaşayış kompleksinin çox yaxınlığında əla və bütün perspektivləri olan bir ərazidir. Ev 2 mərtəbədən ibarətdir. Mərtəbələr arası monolit betondur. 4 otaqlıdır. Evin tikilişi çox yüksək keyfiyyətlə aparılıb. Gördüyünüz kimi xüsusi bir proyektlə inşa olunmuş bir evdir. Birinci mərtəbədə monolit betondur. Bax burada alt hissəsində zirzəmisi var. Zirzəmidən girib bütün otaqların altına keçmək mümkündür. Həyəti ümumi olaraq tamet daşlarla döşənilib. Bax burada sizə göstərim alt hissəsində zirzəmisidir. Yəni həyətinə bax bura 3 maşın tam sərbəst daxil ola bilir. Bax burada ağac gül yeri qoyulub. Həyətində bax burada trap qoyulub. Həyətində bax burada sizə göstərim su krantı da var. Və daxil oluruq evin içinə. 4 otaqlıdır hörmətli izləyicilərimiz. Və qeyd edim ki, ev çox xüsusi proyektlə inşa olunmuş bir evdir. Bax bu formada birinci mərtəbəsidir. Birinci mərtəbədə bax burada sizə göstərim. Dəhlizin baş hissəsində geniş bir qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağının ölçüsü də 55 kvadrat metrdir. Yəni çox həddindən artıq geniş bir qonaq otağı var. Və burada baş hissədə televizor üçün yer qoyulub. Bax burada evin yanından boş bir sahəsi qoyulub. Qiyməti də sərfəli qiymətdir. Real alıcıya endirim də olunacaq. Bax burada sizə birinci mərtəbədə evin mətbəxini də göstərim. Bax bu formada mətbəxi var. Mətbəxidir. Gözəl mətbəxdir hörmətli izləyicilərimiz. Geniş mətbəxdir. Evin dörd bir tərəfi qoşa daşla inşa olunub. Birinci mərtəbə ümumi laminatdır. Bax gördüyünüz kimi qapıları da yəni zövqlü qapılar qoyulub. Bax bu formada gözəl qapılarıdır. Deməli sizə birinci mərtəbədə evin sanitar qovşağını da göstərim və qalxaq ikinci mərtəbəyə. Bax burada bir sanitar qovşağıdır. Sanitar bu hamam otağı isti poldur. İkinci mərtəbədə də 3 yataq otağı və bir sanitar qovşağı var. Pləkanlar yəni beton monolitlə tökülüb, mərmər daşlarla işlənilib. Və qeyd edim ki, gördüyünüz kimi bax betonun qalınlığı görsənir. İkinci mərtəbə ümumi olaraq monolit betondan ibarətdir. Hal-hazırda ikinci mərtəbədəyik. İkinci mərtəbədə bir bax burada göstərim sizə balkondur. Bax bu formada balkonu var. Yəni həyətində orada bisetka da yaratmaq mümkündür. Və Yeni Bakı binalarına da çox yaxın bir məsafədədir. Yaxınlığında Azərbaycan-Rus sektorlu məktəblər və yaşayış üçün zəruri olan bütün obyektlərlə təmin olunmuş bir ərazidir. Və burada görürsünüz ikinci mərtəbənin dəhlizi də çox geniş ölçüdədir. İkinci mərtəbədə sizə birinci yataq otağını göstərirəm. Bax bu formada gözəl yataq otağıdır. Bu formada gözəl yataq otağıdır hörmətli izləyicilərimiz. Burada televizor yeri qoyulub. Yəni bax burada yenə də dəhlizə qaydırıq. Dəhlizdə növbəti sanitar qovşağını göstərirəm sizə. Bax gördüyünüz kimi havalandırma sistemidir. İsti poldur. Bax burada belə bir növbəti otağıdır. Qeyd edim ki, otaqların ölçüləri həqiqətən çox geniş ölçüdə götürülüb. Əsl, yəni belə deyim sizə ki, 2 mərtəbəli evin otaqlarının sahəsi yəni bu olmalıdır. Həqiqətən, yəni qonaq otağının ölçüsü də 55 kvadrat metrdir və yataq otaqları da video görüntüdən göründüyü kimi də çox genişdir və bütün otaqlarda da ki, televizor üçün yer qoyulub. Deməli, bax burada növbəti yataq otağını da sizə göstərirəm və videonu yekunlaşdırırıq. Ev nağd satılır. Bax burada bir növbəti yataq otağıdır. Bax burada şkaf üçün yer qoyulub. Mərtəbələr arası monolit betondur. Qiyməti 105 min manata təklif olunur. Yəni bu start qiymətdir. Real alıcılara qiymətdə endirim olunacaq. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.